Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevan təşəbbüsü ilə Bakı şəhərində ictimai çimərliklərin yaradılmasına başlanılıb. Bakı şəhər icra hakimiyyətindən bildirilib ki, paytaxt sakinləri və eləcə də şəhərimizin çoxsaylı qonaqlarının istək və arzuları onların İdeya İctimai Birliyinə müraciətləri nəzərə alınaraq, birliyin təsisçisi Leyla Əliyevan təşəbbüsü ilə dənizkənarı ərazilərdə mövcud özəl istirahət mərkəzləri və pullu çimərliklərə alternativ olaraq ictimai çimərliklərin yaradılmasına başlanılıb. İlk olaraq belə çimərlik Səbail rayonunda, Şıx çimərlik ərazisində, Səlyan yolu 32 ünvanında dəniz kənarında 6 hektar sahədə yaradılıb. Əvvəllər baxımsız vəziyyətdə olan ərazi təmizlənərək abadlaşdırılıb. Burada 60 kölgəlik, 6 yerdə soyunub geyinmə kabinaları, 2 yerdə duş, 2 yerdə 2 kabinalı sanitariya qovşağı, istirahətə gələn vətəndaşların nahar etmələri üçün 2 söhbətgah quraşdırılıb. Futbol və voleybol meydançaları yaradılıb, dəniz kənarına uzanan yola asfalt çəkilib. 3500 kvadrat ərazidə avtomobil dayanacağı yaradılaraq bura asfaltlaşdırılıb. Vətəndaşların istirahətlərinin təşkili üçün çimərlik ərazisinə kifayət qədər oturacaq və qamaqlar qoyulub. Ərazi boyunca zibil konteynerlər quraşdırılıb, əlavə işlər görülüb. Yaxın günlərdə Pirşağı və Buzovna qəsəbələrində yeni ictimai çimərlik istifadəyə veriləcək. Ümumilikdə isə paytaxtın dənizkənarı ərazilərində 7 yerdə belə çimərliklərin yaradılması nəzərə tutulub. Şıx ərazisində fəaliyyətə başlayan və digər ərazilərdə yaradılan ictimai çimərliklərə giriş və digər xidmətlərdən istifadə pulsuzdur. Ərazinin təmizliyinin lazımi səviyyə saxlanılması üçün burada xidmət personalı fəaliyyət göstərəcək. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.